Min illərdir adamlar doğmalarına canlı isti saxla deyirlər. Onda hələ odun sobaları, istilik sistemləri, elektrik piltələri yox idi. Analar balalarına soyuq olmasın deyə daxmalarını döşədilər. Necə oldu ki, adi heyvan dərlərindən sonra yerə palas sərdilər, xalça toxudular. O ilmələr, çaplar, həvələr hansı təkamüllə yaranıb? Mən o prosesi təxəyyülümdəki kimi ifadə etsəm, uzun çəkər. Daxmalardan muzeylərə qədər keçdiyi yola nəzər salanda xalçaların ilmə-ilmə yüksəldiyini görərik. Qədim dövrlərdə alış-veriş mübadiləsi zamanı ən bahalı əşyalardan sayılıb xalça. Hətta bəzi ölkələrdə böyük vergiləri də xalçalarla ödəyirdilər. Uzun zaman və əziyyət tələb edən xalçalara ürəyindəkilərini, gördüklərini, eşitdiklərini də köçürəndən sonra adamlar istilik məqsədi ilə istifadə etdiklərini dekorasiyaya çevirdilər. Ornamentlərdəki eyhamlar, naxışlardakı dəqiqlik, rənglərdəki ovqat nələrdənsə danışır, subliminal mesajlar verir. Sən biraz da yaxına gəlib onu tumarlasan, qarşında səriləcək. Di, oxu istədiyini. Xalçaçılıq tarixinə nəzər yetirəndə Azərbaycan xalçalarının həmişə öz çəkisi, öz sambalı olub. Qarabağ xalçaları, Təbriz xalçaları adla deyilib. Dünyanın müxtəlif muzeylərində saxlanılan dinməz tariximizin danışmağa çox sözü var. Sovet dövründə olan xalçaçılıq tam bugünkü müstəqillik zamanı olan xalçaçılıqdan çox fərqli olub. Elə bir şey var ki, insan müstəqil olanda bütün ürəyindəki arzularını deyə bilir, tam sərbəst olur. Xalçaçılıq da belə bir şeydir ki, sərbəstlik sevən bir şeydir. Yəni ki, bir insan ki, öz beynindən gələn fikirləri ilmələrə köçürür, ilmələrdən çeşnələr yaranır, motiflər yaranır, damğalar yaranır, biz xalça əmələ gəlir, müstəqillik də onun kimi bir şeydir. Yəni, Sovet dövründə xalçaçılığı da müəyyən o qaydalara qoymuşlar ki, o qaydalardan kənara çıxmaq olmazdı. Bu da müəyyən mənada bizim tariximizdən çox danışmağa, mədəniyyətimizdən danışmağa, xalçanın xalça kökümüzdən çox danışmağa imkan vermirdi. Prezident İlham Əliyevin sərəncamı ilə 2 il əvvəl Azərxalça Açıq Səhmdar Cəmiyyəti yarandı. Cəmiyyətin əsas vəzifəsi xalça və xalça məmulatlarının istehsalı, ixracı, onların ölkə daxilində və xaricdə satışının təşkili, xalça və xalça məmulatlarının istehsalında yeni texnologiyaların tətbiqidir. Xalçaçılar da bu günü 2 ildir bayram kimi qeyd edirlər. Artıq regionlarda yeni dalğa həvəs müşahidə olunur. Xalçalarımız dövlət nəzarətində xarici sərgilərdə nümayiş etdirilir. Dünyanın 2017 və 18-ci illərin illərdə Amerika Birləşmiş Ştatlarında, New York şəhərində keçirilən Rock Show xalça sərgisində Azər xalça ilk məhsullarını sərgilədi və Almaniyanın Hannover şəhərində ənənəvi Domatex xalça sərgisində Azər xalça öz xalçalarını sərgilədi satış sərgisində və dünyanın məşhur Londonda çıxan xalı jurnalında Azərbaycan xalçalar haqqında artıq mütəmadi olaraq bizim reklamımız gedir. Prezident İlham Əliyevin sərəncamı ilə xalça sənətinin qorunmasına və inkişaf etdirilməsinə dair dövlət proqramı təsdiq edilib. Proqramda Azərxalça Açıq Səhmdar Cəmiyyətinin qarşısına qoyulan vəzifələrdən biri də xarici ölkələrin muzeylərində saxlanılan nadir Azərbaycan xalçalarının Azərbaycana mənsubluğunun göstərilməsi istiqamətində fəaliyyətin həyata keçirilməsidir. Dünyanın müxtəlif muzeylərində və şəxsi kolleksiyalarında saxlanılan qədim Azərbaycan xalçalarının fotoşəkilləri əldə olunur. Onların çeşnələri əsasında Azərxalçanın filialları xalçalar toxunur. Etimologiyasına varsaq, xalça sözü xalı sözündən yaranıb. Xalı ölçücə daha böyük olub. Sonra onun kiçik növlərinə əzizləmə və kiçiltmə şəkilçisi əlavə etməklə xalça adlandırmışıq. İndinin özündə müxtəlif şərq xalqlarının dilində halı, xalı, qalı kimi ifadə olunur. Qalı sözü diqqətimi çəkdi. Uzun müddət qaldığına görə bəzi türk kökənli xalqlar xalçanı məhz qalı adlandırırlar. Toxunulan hər xalçada bizim irsimiz qalır.